Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda avqustun 2-sinə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlanacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu Abşeronda gecə 22-26 dərəcə isti, gündüz 32-37 dərəcə isti, Bakıda gecə 24-26 dərəcə isti, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm küb sütunu təşkil edəcək, nisbi rütubət 50-55% olacaq. Sabah əksər rayonlarda hava əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə isti, gündüz 21-26 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.